valideynləri narahat edən xəstəliklərdən biri də FMF adlanan bir xəstəlikdir. Ailəvi Aqdəniz xəstəliyi qızdırması adlanır. Ümumiyyətlə, Aralıq dənizi xəstəliyi deyilir desəm, ona yoxsa yox? Bu xəstəlik FMF və yaxud da ailəvi Aqdəniz xəstəliyi deyilə bilir. Yəni Aqdəniz bölgəsində və ona yaxın bölgələrdə daha çox rast gəldiyi üçün bu adı veriblər. Bu xəstəlik də bizim coğrafiyada da rast gəlmə ehtimalı var. Bəzən də bu mövzunu biz önə çəkməyimizdə məsələ ondan ibarətdir ki, bəzən xəstəliyin simptomlarını görür və həkimlər xəstəliyi digər qızdırmalı xəstəliklərlə və buna bənzər simptomlarla olan xəstəliklərlə qarışdıra bilirlər. Bu baxımdan valideynləri maarifləndirmək özümə borc bildim. FMS xəstəliyi irsi ötürülən bir xəstəlikdir. Yəni ana və atada əgər olursa, bu uşaqda rast gəlmə ehtimalı çox yüksəkdir. Yəni valideynlər daşıyıcı ola bilər, uşaq isə xəstə ola bilər. Yəni xəstəliyin əsas əlamətləri ondan ibarətdir ki, uşaqlarda periodik, yəni davamlı periodik bir qızdırmanın olması müşahidə oluna bilər. Tutaq ki, qızdırma hər 6-8 həftədən bir təkrarlana bilər və qızdırma 5 günə qədər davam edə bilər. Hətta bədən hərarətinin qızdırmanın 39-41 dərəcəyə qədər yüksəlməsi müşahidə oluna bilər. Və qızdırmanla yanaşı uşaqlarda qarın ağrıları, oynaq ağrıları, əzələ ağrıları, sümük ağrıları, boğaz ağrıları, döş qəfəsində bir ağrıların olması müşahidə oluna bilir. Və burada özəllik ondan ibarətdir ki, bu xəstəliyin əlamətləri və məsəl üçün boğaz nahiyəsində ağrıların şişkinliyinin olmasını, döş qəfəsində ağrıların olması, qarın boşluğunda ağrıların olmasını bəzən apendisit ağrılarına qarışdırıb, hətta apendisit əməliyyatı olunan uşaqlar var, amma yenə də bu periodik prosesin davam etməsini müşahidə etmiş ola bilirik. Revmatik xəstəliklərlə bunu qarışdıra bilirlər və bu baxımdan da biz bu xəstəliyin periodik bir davamlı şəkildə olmasını izləmək lazımdır. Valideynlər bunu görən zamanlarda həkimə müraciət edə bilər. İlk olaraq təbii ki, pediatrə müraciət edirlər və bu işi bilən və işini bilən mütəxəssis tərəfindən bu izlənilib aparılmalıdır. Çünki biraz öncə söylədiyimiz kimi həmin xəstəliyin müalicəsində standart müalicələrdən antibiotik terapiya və yaxud da digər preparatlardan istifadə edə bilirlər. Ancaq onlardan asılı olmayaraq xəstəliyin öz zamanı var və həmin zaman yetişən zaman bədən hərarətin normallaşması müşahidə oluna bilir. Xəstəliyin diaqnozunun qoyulmasında özəllik ondan ibarətdir ki, ən önəmli birinci faktor biz bu xəstəliyin əlamətlərini biraz öncə söylədiyim kimi periodik qızdırmanın olması və digər bədən nahiyələrində ağrıların, əsasən qarında ağrıların olmalarını biz göz önündə tutmalıyıq. Və xəstəliyin diaqnostikasında biz genetik analiz verə bilirik. Ancaq bəzən ola bilir ki, genetik analiz normal gəlir, ancaq bu əlamətlər davam edə bilir və bu fonda biz artıq müalicəsində istifadə olunan bir adda dərman var ki, ondan biz başlayıb və xəstəliyin gedişatını izləyib və simptomların arasında olan məsafələrin uzanmasını müşahidə edə bilirik və bu isə bu xəstəliyin daha çox simptomatik əlamətlərin üzərindən getməyimizə gətirib göstərə bilir və bu baxımdan da yenə də söyləyirəm, bu xəstəlik bir işini bilən mütəxəssis tərəfindən aparılmalıdır və səbirlə izlənməlidir. Bəzən genetik analizlə də cavablı xəstəlik təsdiqlənir və əlamətlər də var və biz dərman təyin edirik və bu dərman sadəcə bir dərmandır və ömür boyu uşaq və yaxud da insan bunu qəbul edəcəkdir. Və bu dərman davamlı şəkildə qəbul bəzən valideynlər bir neçə müddətdən sonra vəziyyətin rahatlamasını görürlər və dərmanı uşağıma niyə verim, artıq uzun müddətdir, yan təsirləri var, bunlar var, onlar var və bundan qorxaraq öz qərarları ilə dərmanı dayandırırlar və bir müddət sonra əlamətlərin yenidən qayıtması müşahidə oluna bilir ki, bu da düzgün olmayan bir addımdır və dərman təbii ki, həkim işini bilən bir mütəxəssis təyin edir və dərmanın dozasını yaşa uyğun dozalayır və uşaq bir ömür bu dərmanı qəbul edib və bu xəstəlikdən qurtulmuş ola bilir. Həkim, maraqlıdır, bu dediniz ki, ancaq irsi yoldan keçir, yoxsa digər başqa yollarla keçmə ehtimalı varmı bu xəstəliyin? Yox, ancaq genetik ötürülə bilir. Ana-ata əgər daşıyıcı ola bilirsə, uşaq xəstə olma ehtimalı çox yüksəkdir. Bəzən ana-atada sual verirlər, ana-atada genetik analizlər verməyə gərək varmı? Belə deyək də, biraz öncə söylədiyim kimi, ilk olaraq bir neçə müddətdə izləyib biz saydığımız simptomları, əlamətləri görə biliriksə, çox da valideynləri maddi sıxıntıya salıb genetik analizlərə verməyə ehtiyac olmur. Çünki bəzən söylədiyim kimi genetik analiz normal gəlib, amma simptomların olmasını biz görə bilirik.